5 mart bədən tərbiyəsi və idman günüdür. Bədənimizi tərbiyə etməkdən və idmanımızın günündən danışacağıq. Qonağım Gəncə və İdman Nazirliyinin mətbuat katibi Səmaya Məmmədovadır. Səmaya xanım, hoş gəlmişsiniz. Salam, mələkim. Bu il ilk dəfədir, yəni həm qonaqsız, həm də bir balaca idmanın intensivliyi aşağı düşən kimi idmanla bağlı qonaqlarımız da azalır, bu da təbii başa düşüləndi. Elə ondan başlayıq, 2 ay keçdi, bu 2 ay ərzində yadda qalan nələr oldu? Mən ilk növbədə sizə təşəkkür edirəm. İdmanın intensivliyi aşağı düşsə də sizin intensivliyiniz maşallah yerindədir. Yəni, istər jurnalist kimi, istər aparıcı kimi. Təşəkkür. Peşəkarlıq da budur da, hər sahədə özünü tapırsan. O ki, qaldı 2 aya. 2 ay, təbii ki, bilirsiniz, gəlin açıq etiraf edək də. Pandemiya idmana çox təsir elədi. Pandemiya tək idmana yox, yetişən gənc nəslə çox təsir elədi. Yəni, belə baxanda nəsil harada yetişir, yarışlarda yetişir. Və bu yarışlarda yetişən nəsil, yarışlarda yetişən idmançılar milli yığma komandalara cəlb olunur. Və milli yığma komandalara, məsələn, ölkə çempionatında, birinciliklərdə, çempionatlarda, respublika çempionatlarında seçilən o uşaqlar, o gənclər yavaş-yavaş milli yığma komandanın üzvü olurlar. Elə milli yığma komandanın tərkibində rəqabət yaranır və daha sonra o rəqabət bir, belə demək olarsa, idmançının qalibiyyəti ilə bitir və daha sonra digər rəqabət artıq beynəlxalq səviyyəyə qalxır. Daxildəki rəqabət dayandı. Daxildəki rəqabətə çox pis təsir elədi pandemiya. Və çünki alt qruplar var, müəyyən belə demək olarsa, milli yığma komandalara bildiyiniz kimi icazə var. İcazə var ki, onlar karantin qaydalarına əməl eləmək şərti ilə məşqlərini davam edə bilirlər. Və mən qeyd eləməliyəm ki, kifayət qədər ötən il yeri gəlmişkən, mən özüm təəccübləndim, ötən il təlim məşq toplantıları digər illərlə müqayisədə daha çox olmuşdu. Bu ilə də kifayət qədər çoxlu təlim məşq toplantıları salınıb, istər Türkiyə olsun, istər Rusiya olsun, istər Belarusiya olsun. Yəni, harada ki, təlim məşq toplantılarına heç bir qadağa yoxdur, heç bir problem yoxdur. İdmançılar mütləq şəkildə ora ezam olunurlar. Əgər yarış varsa, yarışa ezam olunurlar. Yəni, bugün Tokyo Olimpiya oyunları ilə bağlı hansı lisensiya xarakterli turnirlər varsa, hansı yarışlar varsa, təlim məşq toplantıları varsa, təbii ki, idmançılar ora ezam olunurlar. Və o bayaq mənim haqqında danışdığım alt qrup, o gənclər ki, var ki, onları itirməmək üçün belə qərara gəlinib ki, xüsusi seçilən o perspektivli gəncləri də cəlb edirlər milli yığmaq komandanın məşqlərinə ki, o gənclər də məşqlərdən qalmasınlar. B komandası kimi məsələn. B komandası kimi belə deyək də cəlb edirlər ki, onlar da məşqlərdən qalmasınlar. O ki, qaldı 2 aya, 2 aya əgər biz nəzər salsaq yanvar-fevral aylarına, mütləq şəkildə cüdoçular qeyd olunmalıdır. Çünki onların həqiqətən nəticələri pandemiya dönəmi olmasına baxmayaraq, idmanla bağlı bu çətin dönəmə baxmayaraq həqiqətən çox yaxşı nəticə göstərdilər. Eyni zamanda güləşçiləri o Fransanın Niç şəhərində bilirsiniz ki, yəni var lisensiya xarakterli turnir. Biri də var ki, lisensiya yarışına hazırlıq turnirində onlar çox yaxşı nəticə göstərdilər. Və mart ayında, mart-aprel aylarında nəzərdə tutulub ki, cüdo, tekvando, karate, boks, idman növləri üzrə çempionatların keçirilməsi nəzərdə tutulub. Əgər ümumi belə baxsaq, artıq cüdoda bizim bir neçə və eyni zamanda karatedə bizim bir neçə lisensiyamız var. Bugünə bizim 13 lisensiyamız var. 9 da əlavə lisensiya var bizdə Paralimpiyada. Qeyri-rəsmi götürsək, yəni xalları hesablasaq, cüdoda bizim bir neçə lisensiyamız var, karatedə bizim bir neçə lisensiyamız var, amma təbii ki, bu rəsmi elan olunmalıdır. Yəni, ümumi 2 aya baxanda pis deyil. Təbii ki, daha yaxşı ola bilərdi, amma ümid edirik ki, növbəti aylarda qarşıda bu təlim məşq toplantıları var. Görək, olimpiya oyunları ümumiyyətlə bəzi dəyişikliklər nəzərdə tutulub. Ümumiyyətlə danışacaq, ümid edirəm bu barədə. İdman yarışlarında bəzi dəyişikliklər nəzərdə tutulub. Belə mən onu da yeri gəlmişkən deyim ki, xatırlayırsınızsa, bizim boks yığma komandamız Londonda olarkən
orada lisensiya xarakterli turnirdə, çünki boksdur, taekwondodur, bunlar axı xal yığırlar. Yəni olarkən Avropa çempionatında Londonda birdən-birə yarış elə həmin gün özü də bizim idmançılar da orada yaxşı nəticə göstərmişdilər, yaxşı başlamışdılar. Yarış dayandı və belə qərara gəlindi ki, məhz Avropa çempionatı boks üzrə hardan dayanıbsa, oradan da davam eləsin. Amma dünya təsnifat turniri təxirə salındı. Dünya təsnifat turniri boks üzrə olmayacaq və boks üzrə dünya təsnifat turnirinin olmadığını nəzərə alaraq belə qərara gəlinib ki, reytinq halları əsasında artıq olimpiya oyunlarına boksçular seçiləcək. Demək olar mı ki, idmançılarımız bu maskalı pandemiya şəraitində tam adaptasiya oldu, yoxsa olmaqdadır? Mən inanmıram ki, idmançı bu maskalı yaxşı milli yığma komandalara şərait yaradılır. Olimpiya oyunlarını nəzərə alsaq, çünki bu olimpiya oyunlarında mən bunu xüsusi olaraq vurğulamalıyam ki, Mehmet, bax, siz deyirsiniz ki, adaptasiya. İdmançının fiziki göstəriciləri, texniki göstəriciləri ilə bağlı, eyni zamanda psixoloji durumu yerində olmalıdır. Yəni, biz dəfələrlə bunu yarışlarda görmüşük ki, adi bir söz, adi hər hansı bir xəbər, adi hər hansı bir hərəkət idmançının psixologiyasına çox pis təsir edir. İndi siz təsəvvür edin ki, bu idmançılar nə qədər də təlim məşq toplantılarında olsalar da, ən yaxşı ölkələrə, yəni belə karantin qaydaları, yəni təlim məşq toplantılarının keçirilməsinə icazəsi olan ölkələrə ezam olunmalarına baxmayaraq, amma yarış yoxdur. Yəni idmançı bunu nə düşünür? Düşünür ki, pandemiya bitəcək və mən öz formuma qayıdacağam, yoxsa bu şərtlərlə razılaşıb davam edir? Onun başqa variantı yoxdur. İdmançının başqa hansı variantı var ki? İdmançı razılaşmayacaq, idmandan uzaqlaşacaq. Yəni belə deyim də sizə, qeyri-olimpiya idman növlərində böyük problemlər var. Etiraf eləmək lazımdır. Çünki qeyri-olimpiya idman növlərində əfsuslar olsun ki, məsələn, Gənclər və İdman Nazirliyi neyinir? Gənclər və İdman Nazirliyi idmançıların təlim məşq toplantısına yollanması, idmançıların yarışlara yollanması, idmançıların dərmanlarla, dərman preparatları ilə təmin olunmasında hər zaman öz dəstəyini göstərir. Və bu günlərin lisensiya xarakterli hansı çempionat keçirilirsə, Gənclər və İdman Nazirliyi oraya ezam edir. Amma idmançının, bilirsiniz, belə deyim də sizə, İdmançı yarışda rəqabət əsasında formalaşır. İdmançılar bir-birlərini tanıyırlar. İdmançılar görüş zamanı bir-birlərinin rəqib olmaqla bərabər bir-birlərini öyrənirlər. Bugün o yoxdur. Bugün o yoxdur. Və təlim məşq toplantısı onu istəsən də istəməsən də o qədər yüksək səviyyədə hazırlaya bilməz. Və mən düşünürəm ki, müəyyən mənada psixoloji durumlarında da onların bütün bu proseslər təbii ki, öz təsirini göstərir. Amma mən bayaq əvvəldə bəsiri qeyd eləmədim ki, bu çətin dönəmdə cüdoçuların göstərdiyi nəticə, güləşçilərin göstərdiyi nəticə çox böyük uğur hesabı oluna bilər. Burada bir məşqçi kütləsi də var, yəni məşqçilər var ki... Məşqçilər var, təbii ki, məşqçilər... Hər kəs milli komandada çalışmır yəni. Hər kəs milli komandada çalışmır. Əgər yox, biz sizinlə müzakirə ediriksə ki, ümumi idmançıların bugünkü durumunu, ümumi idmançıların, o milli yığma komandaları qoyuruq bir kənara, digər. Ləri ki, məsələn, özünün trenajor zalı var idi və bu günləri o məşq eləyə bilmir. Təbii özəl qulları, klubu var idi. Özəl klubu var idi, təbii ki, çətindir onlara. Bunu etiraf eləmək lazımdır. Bu çox çətindir onlara. İnsan müəyyən bir yeri götürürdü və gənclər gəlirdi, pulunu ödəyirdi, həm özü qazanırdı, həm icarə haqqını ödəyirdi. Bugün o yoxdur. Bugün o yoxdur və təbii ki, ona çətindir. Biz bu çox gözəl anlayırıq, amma əfsuslar olsun ki, yəni bizdə o, belə demək olarsa, qanunvericilikdə o nəzərdə tutulmayıb ki, biz məsələn onun hansı özəl deyək, hansı özəl qurumu. Yəni adı özəldir yəni bu. Adı özəldir. Yəni təbii ki bu idmançının psixologiyasına da təsir edir. Hər bir idmançının psixologiyasına təsir edir və bu onun maddi durumuna da təsir edir və bəzən bizə də suallar verirlər ki, Gənclər və İdman Nazirliyi niyə sur və yaxud da Gənclər və İdman Nazirliyi nə edir? Gənclər və İdman Nazirliyi Nazirlər Kabineti yanındakı operativ qərargaha müxtəlif təkliflər planını göndərib və müxtəlif variantlar orada öz əksini tapıb. Əsas məqsəd nədir? Əsas məqsəd ondan ibarət ki, zallar açılsın. Çünki idman eyni zamanda
mən onu da sizə deməliyəm, amma mehman. Yəni idmanı atandan sonra bir çox insanlarda xəstəlik də baş qaldırıb. Çünki idmanla bəzi xəstəliklərin, bəli, həyat tərzi dəyişir, müəyyən xəstəliklər vardı ki, onun qarşısı idmanla alınırdı və operativ Nazirlər Kabineti yanındakı operativ qərargaha müxtəlif təkliflər planı göndərilib. Hər bir variant işlənib onlara göndərilib. İndi cavab gözləyirik, ümid edirik ki, inşallah cavab yaxşı olar. Yoluxmanın səviyyəsi, düz ümumi yoluxmanı biz açıqlayırıq hər gün statistik olaraq. Yəni, amma sırf idmanda bu əvvəlki dövrə nisbətdə yəqin ki, o da azdır. Azdır, təbii bilirsin. Əgər söhbət milli, mən təbii burada evində oturan idmançıdan danışa bilmərəm. Evində oturan, ora gedən, bura gedən, kafaya gedən, restorana gedən idmançıdan danışa bilmərəm. Mən danışa bilərəm milli yığma komandalardan kimlər ki nəzarət altındadır. Çünki milli yığma komandalar karantin qaydalarını pozmamaq şərti ilə onlar, özür istəyirəm, məşqlərə başlamamışdan öncə mütləq şəkildə onların hər birindən analiz götürülür. Mütləq şəkildə onların siyasi AMADA-da olur və AMADA istədiyi zaman gəlib onları yoxlaya bilər. Onlar qaldıqları məkanı tərk edə bilməzlər və nəzarət altındadırlar. Bu birincisi növbədə deyir, bu uşaq deyil də, mən buna deyim ki, çölə çıxma, əlini ora vurma, yandırarsan. Bunlar özləri anlamalıdırlar ki, yəni bir onun tutulması digər bütün komanda yoldaşlarına təsir edə bilər. Şükürlər olsun ki, idmançılarımız təbii ki, bu qaydalara əməl edirlər və bugünə belə bir problem yoxdur. Avropa ilə müqayisədə pandemik vəziyyət, təbii ki, Avropa ilə müqayisədə, bəzi ölkələrlə müqayisədə bizə yaxşıdır. Yəni, yoluxma sayı və dinamikası baxımından, düzdür, son günlərdə burada da artım müşahidə olunur, amma o da açılmalarla yəqin ki, əlaqədardır. Biraz da fərdi məsuliyyət məsələsi var. Amma yenə də ümumi mənzərəni götürsək, Azərbaycanda hər hansı yarışların təşkili perspektivi varmı? Yəni? Martda nəzərdə tutulmuşdu karate üzrə. Təxirə salındı, Türkiyə onu özlərinə götürdü. Bilirsiniz ki, velosiped üzrə ilk dəfə idi ki, belə demək olarsa, yarış keçirildi. Yəni, qarşıda hələ ki, bizdə Azərbaycanda hər hansı bir yarışın keçirilməsi, mən sırf mart-aprel ayları ilə bağlı danışıram. Mart-aprel aylarında hələ ki, nəzərdə tutulmayıb. Olimpiya oyunlarına hazırlıq gedir getməyinə, yəni bizim üçün, bugünə bilirsiniz ki, 13 lisensiyamız var, 9 paralimpiyada var, yəni 13 ayrıdır, 9 ayrıdır, yəni o 9-13-ün içində deyil. Və bayaq da qeyd elədiyim kimi, karatedə qeyri-formal olaraq, qeyri-rəsmi olaraq artıq bizdə lisensiyalar var. Cüdoda lisensiyalar var, bəzi idman növləri var. Məsələn, üzgüçülük yeri gəlmişkən, siz bayaq o dediniz, 3 aya nəzər salanda, mən qeyd eləməliyəm ki, bilirsiniz ki, üzgüçülərimiz də 10 medalla vətənə qayıtdılar və bir neçəsi qızıl idi. Çox yaxşı nəticə idi, çox uğurlu bir göstərici idi ki, bu dönəmdə həqiqətən üzgüçülərimiz də yəni vətənə əli boş qayıtmadılar. Və bəzi idman növləri var ki, təbii ki, olimpiya oyunlarından gedir söhbət. Onlar xüsusi diqqət mərkəzindədir. Bugünə Tokyoda keçiriləcək olimpiya oyunlarının hələ tam qayda qanunları da bəlli deyil. Biz komanda olaraq hazırlaşırıq. Ola bilər ki, o cür, ola bilər ki, deyəndə böyük ehtimal, o cür böyük heyətlə getmək mümkün olmayacaq. Burada təbii ki, bütün o qaydalar, qanunlar nəzərə alınmaq şərti ilə. Məsələn, Tokyoda ola bilər ki, 20 minlik azarkeşi olan yarışa artıq cəmi 5 min adam buraxılsın, ara məsafəsi qorunub saxlanılmaq şərti ilə. Ola bilər ki, bəzi yarışlara ümumiyyətlə azarkeş buraxılmasın. Komanda hesabında və mütləq şəkildə bu idmançı sayında da, komanda sayında da, heyət sayında da öz təsirini göstərəcək. Yəni, çalışırıq ki, bu pandemiya nə qədər bizim üstümüzə çox gəlsə də, bacardığımız qədər idmanımızı pandemiyadan qoruyaq ki, idmanımız pandemiya tutulmasın. Lisensiya məsələsi, yəni, düzdür, o dediyiniz kimi karatada və cüdoda onluqda olduğumuz üçün, 15-liyidə olduğumuz üçün orada bəzi lisensiyalar artıq demək olar ki, qətləşdirib. Çünki yarış da azdır. İnanırız deyil ki, bizim o idmançılarımız çox o qədər geri düşərlər. İstənilən halda, yəni, lisensiya sayı az olacaq. Təbii, ötən illərlə müqayisədə etiraf eləmək lazımdır ki, lisensiya sayı az olacaq ötən illərlə. Birincisi, mən bayaq əbəs ilə demədim psixoloji durum. İkincisi, yarışlar bu il o qədər olmadı. Yəni, hər il belə baxanda bilirsiniz ki, lisensiya xarakterli turnirlər əsasən may ayına qədər davam edirdi. Və əgər may ayına qədər hələ qarşıda çox az lisensiya xarakterli turnirlər nəzərdə tutulubsa, yəni, mən düşünmürəm ki, bu ilin lisensiya
lisensiyalarında say göstericileri ötən illərlə müqayisədə təbii ki çox olsun. Ama fərq olacaq, az olacaq. Ama bu dönemdə bizim üçün iki əsas məqam var. İki əsas məqam var. Tək bizim üçün yox, Mehman, burada dünyadan gedir söhbət. Hələ biz bilə bilmərik ki, olimpiya oyunlarında xalçı üzərinə çıxacaq idmançıların psixoloji durumu necə olacaq? Çünki bu idmançılar özləri də bu dönəmi keçirlər. Bunun tutulanı var idi, sağalanı var idi, sağalandan sonra müəyyən təsirləri qalanı var. Onun belə demək olarsa yarışdan kənar qalanı var idi, yaxını var idi. Yəni bunların hələ özlərinin idmançıların o olimpiya oyunlarındakı psixoloji durumu necə olacaq, onu hələ bilmək olmaz. Olimpiya oyunları hansı səviyyədə keçiriləcək? Bəlkə də bu olimpiya oyunlarının bir yeni səhifəsi olacaq. O necə olacaq bilmək olmaz. Və nəzərə alınmalıdır ki, beynəlxalq səviyyəli yarışlar çox az olduğu və idmançıların o formada qalma məsələsində bu mütləq şəkildə öz təsirini göstərəcək. Amma ən önəmli, mən düşünürəm ki, bu dönəmdə təbii ki, biz artıq kəmiyyətdən danışsaq ki, bizim üçün önəmlidir, bu qədər medal olsun. Məncə, real bu dönəmdə olmaz. Real olmaz. Real olmaz. Ən önəmlisi keyfiyyət. Təbii, təbii. Nazir Azad Rəhimovun səhhətinə bağlı bir müddət öncə xəbərlər yayılmışdı. Biz də o xəbəri işıqlandırdıq. Təbii ki, əlaqədə saxladıq. Yəni, səhhət məsələsi idmandan da önəmlidir. Ümumiyyətlə, necə durumu belə xəbərlər sizə bax? Durumu cənab Nazirin, mən tam səmimi isə deyim ki, şəxsən mən Azad müəllim üçün çox darıxıram. Çox darıxıram. Yəni, etiraf eləməliyəm bunu. Çünki ən azından, Mehman, siz bilirsiniz ki, Azad müəllim mənim üçün birinci növbədə mənim nazirimdir, ikinci növbədə mənim üçün çox dəyərli bir insandır. Məsləhət aldığım mənəvi baxımdan mənə həmişə məsləhətlərini verən, həyatda dərs aldığım bir insandır və istər 2 fevral Gənclər günü olsun, istər 5 mart bədən tərbiyəsi və idman günü olsun, yəni Azad müəllimin yeri çox görünür. Müalicəsi davam edir və inşallah çox inanıram ki, qısa zamanda qayıdacaq. Çünki nə qədər məsləhət alsan da, nə qədər, məsələn, WhatsApp-la sualları göndərsən də, nə qədər, yəni, təbii ki, özünün nəzarəti altındadır, istər nazir müavinlər olsun, istərsə də mən olum, yəni, şöbə müdürləri olsun, hər bir məqam onunla xüsusi olaraq biz məsləhətləşirik, hər bir suala cavab verir, yəni, ola bilər ki, saat fərqinə görə o an cavab verməsin, amma bəzən özüm də təəccüblənirəm ki, yəni saat fərqi ilə əslində o hələ bir neçə saat sonra buna cavab verməlidir. O dəqiqə cavab verir, hər şeyi nəzarətdə saxlayır, amma özü bir başqadır. Özünün burada olmağı, canlı-canlı ondan ünsiyyətə girmək, ondan məsləhətlər almaq. Danışırıq, şükürlər olsun, vəziyyət yaxşıya doğru gedir və inşallah ki, qısa zamanda ümid edirik və inanırıq. Mən ümid edənlərdən deyiləm, ümid zəif bir sözdür mənim üçün, mən inananlardanım. İnanıram ki, cənab nazir işinin başına qayıdacaq. Mən də ümid edirəm, biz elə bir yerdə, yaxud indi biz ola bilər pandemik vəziyyətinə qədər gedənmədik. Azad Rəhimov özü o korpusun başında inşallah olimpiyadaya yollanar və yenə deyəm, əsas can sağlığıdır. Bədən tərbiyəsi və idman günüdür. Bədən önəmlidir. Bədən önəmlidir. Hər kəsə mən ilk növbədə can sağlığı arzulayıram. Yəni, bu pandemiya bizə ümumiyyətlə bir neçə məqamı xüsusi öyrətdi. Biz əslində hiss elədik ki, yaxınımızda olan bəzi insanlar əslində bizim üçün bir o qədər də dəyərli deyilmiş. Uzaqda olan və çox az gördüyümüz insanlar üçün darıxmağa başladıq. Pandemiya bizə əskər kimi bir növ belə demək olarsa, hər bir məqama hazır olmağı, səfərbər olmağı öyrətdi və pandemiya bizə bizi bir-birimizi sevməyi öyrətdi və pandemiya bizə özümüzü qorumağı öyrətdi və ona görə hər kəsə mən can sağlığı arzulayıram. Qalan düzələr. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Bədən tərbiyəsi və idman günüdür. Bugün də önəmli olan bəzi məqamlar var ki, unudulmamalıdır. Azad olun, rəhimli olun, əsas olun, hələlik.